deyim. Salam əziz babanlar, hər birinizi Qubadan salamlayırıq. Mahmud bəylə söhbətlərimiz yenə davam edir. Mahmud bəy, çox sağ olun. Yenə ətraflı danışırıq, məlumat veririk. 12 iyun, 12 iyunda Kökaltı Adara. Adara, bəli. 2 il bundan əvvəl verdiyimiz bağdır bura. 2 il bundan öncə verildiyimiz bağdır. Yəni üstünə karmen aşılanmış bunu. Gəl yaxın, Adara üzərində. Gəl bax. Ancaq gilası çək. Hə. Üstünə karmen aşılanmış. İstərsə də bir dənəsini götürün buradan. Buyurun, buyurun. Kalibreyə qoyaq, bir göstərsin. Bax. Yəni 32 rahat var. 34 kalibrə hardasa. 34. Çünki 32-dən keçmədi. Yəni yetişmir, yəni, yetişən vaxtı deyil. Bunun yetişməsinə var xeyləm. Nə vaxt yığılacaq təxminən? Bugün 12 Bu, iyundur. Hardasa bir 5 günə, bir həftə yığılar bu rahat. 5 gün. Bir həftə ərzində yığılar, bir həftəyə də kalibralar bu. Karmen barədə bizim bağbanlar, Xaçmaz Bağçılıq qrupu çox danışdılar, sual verdilər, necə olur, neyini, indi əkiblər, maraqlı gəlir, siz nə vaxtı görmüşsünüz? Necədir özünü saxlamağı? Demək ki, bu sort nətər sortdur ümumiyyətlə? Ümumiyyətlə, karmen sortu kalibra olaraq heç bir çeşid ona çatmaz. Kalibrada, kalibr. Yəni 40-a qədər yüksələ biləcək kalibrası olur. 40-a qədər. Misal üçün, İtalyan dünən deyirdi ki, qardaş söhbət edir ki, 40 kalibr üstünü ödəririk biz. 40. 40 kalibr, yəni elə bir kalibrası olur. Karmin nə qədər çox getirsə də kalibrasını itirməz. Xırdalaşmaz yəni. Aysa. Yəni öz kalibrasını qoruyub saxlaya bilir. Düzdür, vaxtın ötürərsənsə problem ola bilər. Vaxtın yetişmə, yəni vaxtında yığılmazsa problem ola bilər. Yoxsa heç bir problem olmaz. Bəli. Yəni vaxtında yığılarsa biraz da ki verim o birlər qədər, məsəl üçün Primer Gigant kimi, Frisco qədər çox məhsul verməyə bilər. Amma kalibro olaraq üstünə keçəcək gilas yoxdur yəni. Bu gün də ən çox üstünlüyümüz kalibradır, əsas kalibra. Kalibra olandan sonra heç bir problem yoxdur. Bu məhsuldarlığı bağbanlar indi söz düşür, deyir ki, biraz zəifdir filan. Bu barədə yox, yox. Həqiqətən yoxsa mən zəif yəni il olaraq bu il məsəl üçün Napoleonlarda da yoxdur üstlərində. Tutum olmayıb. Yoxdur. Elə zon olub, orada olub, elə zon olur. Napoleonda yoxdur, onsuz da bu illə Napoleon üstündə məhsul yoxdur ki. Hə. Amma karmenlərdə var bu illəri. Misal, bizim böyük bağlarımız var, Napoleon bağlarımız var. Yoxdur yəni, üstündə bir-bir gilas var. Amma bugün indi bir maksimum üzərində gidib çəkilişlər, baxarsın maksimum üstündə necə karmen getirir məhsul. Hə, belən kimisində. Bu Adaranın hazır giriş eləyən eləmişik söhbətə. Adaran əkim sxemi neçə-neçəyə uyğundur? Biz, yəni ki, Adaranı 5-3-ə kimi əkmək olur. 5-3, 5-2-yə də əkmək olur. Bura 5-2-dir. Bura neçədir? 5-2 hardasa. 5-2, aha. Həndi 5-2-dir bax. Bəli, bəli. 5-in 2-yə. 5-in yəni 2-yə. Bizim verdiyimiz ağaclar. Tel ilə özdə əkilir. Yəni o tel bir dənəsi də olsa bəsləyər ona, 2 dənəsi. Tam yıxılır. Amma ikinci, üçüncü ildən sonra az eğilmə olur bunlarda. Məhsul basıb eğimə olar. Ona görə tel, yoxsa ehtiyac olmaz. Ümumiyyətlə, telsiz iləyən qardaşlar var, amma... Var, telsiz deyilsin... ola bilir, onu vaza şəklində böyütülürsə, heç bir problem olmaz. Adara, amma biraz kaprizni deyə belə baxanda, budaması, tinginin yetişdirilməsi... Tingi yetişdirilməsi çətinliyi ola bilər, amma böyüməsi, misal, yarpağının rəngindən tutmuş, misal ki, maksimum 14 üzərində, misal ki, ağacın yarpağını görsün, maksimum 14 üzərində eyni çeşid karmediya yarpağını görsün, nə qədər fərqlilik var. Amma Adara üzərində həm yarpağı iri olur, mən deyərdim ki, o kalibrayı da təsirləyəcək. Kalibrayı təsirləyəcək. Adar. Bu Adarada ən böyük bağlar tanıdığınız neçə illik var? Var, var. Böyük bağlar var. Məsələn, 5 illik, 6 illik var. Var, çox mükəmməl hər il. Həm məhsula daha tez düşür, həm çox məhsuldarlığı var, həm də kalibrasını böyütə bilir. Məsələn, Kizella elə çox getirən, nə var, Kizella onu böyütə bilməz, amma Adar onu böyütür. Aysa, başlaşdım. Onları da Mamet düşər, bir çəkib göstərək. İnşallah, inşallah olur. Olar. İnşallah. Belə Adara əkmək istəyən bağbanlara nəsə məsələsiz var? Tövsiyə eləyirəm. Bizim çünki çox gözəl effekt verdi yəni. Gördüyümüz yeri çox gözəl effekt verir. Yəni tövsiyə eləyirəm Adara üzərində. Hava şəraitinə nə də fikir verməli? Gizella'da məsələ dedik, çox da isti yerlərdə biraz. Çox isti, çox küləkli yerlərdə. Hə. Burada Adara'da? Adara'da heç bir problem olmaz. Adara hər yerdə kimi. Quba, Qusar, Xaçmaz. Onun da biraz şirəsinə çox diqqətləmək, stresə düşməməsini diqqətləmək lazımdır. Bəli. Yəni maksima Adara qədər, Gizella qədər stresə düşməz. Amma bunun da suyu çox olursa, biraz idarə etməsi şeydir. Yəni onu diqqətləmək lazımdır ki, bəli, bəli. Suyu filan stresə düşməsin ağac.
Çox sağ olun. Təşəkkürlər. İnşallah gedək maksimum üzərində də çəkilişlərimizi eləyək, davam eləyək. Olur. Yəni əziz babamla gördüyünüz kimi Adar üzərində Karmen sortu idi. Karmen barədə də yəni, danışdıq. Hə. Yəni. Yəni tezə başlayır. Qalan da ki kalibrini ölçdük. 32 idi kalibri. O 34, 32-dən keçmədi. 34 kalibri. Mən indi moment düşər bizim də bağbanlarımızdan xahiş eləyərəm. Bu karmenin yığını bir ağacı saxlayarlar. Ən azından bir budağını. Baxarıq ki, buna vaxta kim özünü saxlaya bilir ağacda? Bu eləmi? Yəni, bu tam ötürməmək lazım bu vaxtı. Yığım vaxtına diqqətləmək lazımdır. Yığım vaxtı... Varsa bir 4 günə filan bunu yığmaq olar deyiz. Yığmaq olur. Hı. Elə belə indi də yığmaq olar. İndi də olar, amma biraz rəng alırsa, qaralısa daha gözəl olur. Yəni. Bugün də 12 iyun idi, əziz babanlar. Yəni, bu vəziyyətdə idi. Çəkdik, sizə də göstərdik. 12 iyun, hələ bir 3-4 gün qalıb yığılmağına. Uğurlar hər kəsə, gələn söhbətlərdə, gələn videolarda görüşəndək. Sağ olun, Allah hamının bağlarına bərəkət versin. Amin. Amin. Getdi Kamil.